Ne kadar ölkede var balılar, neye hizmet edirlər ki bunlar? TikTok çıxarıb çoxların sayın, o kadar bir ki itirmişəm sayın. Çekib öz figurasın o yan bu yan, o kadar var ki ortalıqda koyan. Bunların kardeşi yoxdur mu məyər, atası yoldaşı yoxdur mu məyər? TikTok'da klient axtaran ne kadar, değiştin Azerbaycan ne kadar? Ölkənin gündeminde dalanıma bak, adi bir sözle məşhur olanıma bak. Düz hələ bir videoya baxmışam təzə, dedim ki day olmaz çıxarır məzə. Sonradan eşdirəm ki yalan deyil, dediler düzdür yalan falan deyil. Günü gündən çoxalan keylərə bak, bunlarda arzuya isteklərə bak. Niye koymur buna kanun qadağa, bunlar mı olacaq ibrət uşağa? Deyirik değişilibdi zamanımız, zamanı yox insan değişir təmiz. Bu qədər şəhid verən bu